Analar öz uşaqlarınızı birliyə atmasınlar deyərə bu tip xəstəxanaların yanında bak, baby box görürsünüz yazılıb. Bak, ətrafı pəncərənin altındakı hissiyə baxın qutuya. Bak, fikir verin ora. Uşağı kamera yox, heç də yox. Uşağı açır, götürür, qoyur bak, həmin o baby boxun içinə. Uşaq qutusu da tərcümə olunsa. Və indi bak, baba fikir verin, göstərir ki, necə gelir. Bak, düyməni bastı. Açdı. Atmaq istədiyi uşağı qoydu ora. Orada hələ deyir ona ki, bir düşün. Hə, hələ, bir, hələ o da var, yazıda da var ki, düşün. Qoydu. Ağzını bağladı. Və fikir verin. O birisi tərəfdən görsəmir, ha, kim götürdü, qoydu onu ora. Signal dərhal gəlir, uşağı ora qoyanda, dərhal signal gəlir ki, orada uşaq var. Və həmin o həkim işçisi, həkim və yaxud da ki, tibbi personaldan bir nəfər tibbi başçısı gəlir, dərhal onu açır, uşağı götürür. İndi bunlar insanpərvərdir, yoxsa ki biz? Bizim təbii ki, bu bəşəri bir faciəmizdir ki, bugünkü gün baby boxlara ehtiyacımız var. Bu bir faciəmizdir. Amma problemi SSR-i sayağı örtmək ki, bağışlayın, mən o məşhur bir SSR-də nə yoxdur məsələsi ki, bizdə problem, bəli, bizim baby boxa ehtiyacımız yoxdur. Bizdə yox, elə eləmək lazım deyil. Əgər problem varsa da, bugünkü mən düşünürəm ki, sivil onun həlli üsuludur o. Nə yaxşı olardı ki, heç buna bizim ehtiyacımız olmasın, amma çox heyf ki, var və problemi örtbastır eləməkdənsə onu elə real həll üsulunu tapmaq lazımdır. Mən bir söz deyim sizə. Həqiqətən də bəlkə də bizə bu günləri o baby box lazım deyil, nə mənada. Çox insanlar, yəni bu gənclər onu da bilmirlər o məsələ. Bu müqabilində uşaq dünyaya gəldi. Səhv elədilər də. Ki özlərini qorumadılar. Olmazmı ki, qadınların özlərinə əvvəldən o ginekoloqlar başa salsınlar ki, ay uşaq, ay qız, vaxtı ikən. Belə iş ki, görmək olmaz. Ona görə orta məktəblərdə 8-ci sinifdən o tərəfə keçərək, 8-9-10-cu sinifdə, mən bunu bildirərdə demişəm, keçən ildə, ondan qabaq ildə məktəblərdə dərs keçirsin, gənclər başa salınsın. Yeni yetmədi, onun beyni qızdı, görürsən ki, heç cür onu dayandırmaq olmur. Elə. Ancaq məktəb çərçivəsində bu proqrama daxil olsa, o qız 14 yaşında, 15 yaşında bilər ki, hamiləlikdən qorunmaq olur da, birdən təsadüf olur. Valideynlər sonra fahişədən qaldığında ki, utanmırsın məktəbdə bizə nə dərs keçirsiniz. Ondan sonra da ki, çox haya düşürlər. O da birinci hamiləliyi pozanda çox vaxtı əksər hallarda o da düzdür. Erkən bir orqanizmi olur. Orqanizmada müəyyən patologiyalar olur. Tək elə o deyil ki, müxtəlif xəstəliklər ola bilər. Onun nəticəsində sonsuzluq əmələ gəlir. Bax, ona görə də ümumiyyətcə məktəblərdə Misir müəllimlər xahiş eləmək lazımdır. Tədrisə salsın, planlaşdırsın. Tədris olunsun məktəblərdə. Tədris məktəblərdə. Həmçinin də bu tədris. Mütləq. Bir də ki, həm tədris olsun, həm də ki, səksamoniyadan bağlı dərs keçsin. Mütləq, İlqar müəllim, bu qeyri-mümkündür. Çünki indiki zamanda xüsusilə avropalaşmışıq. Hər şey Avropadır. Geyimimiz Avropa, hərəkətimiz Avropa, davranışımız Avropa, gənclərimizin hərəkəti Avropa. Ancaq Avropada da belə hərəkət eləmirlər. Biz ona da razılaşaq ki, bəzi şeylərdə, bəzi məsələlərdə, həqiqətən də biz Avropadan geri qalın. Baxmayaraq ki, bizim öz dövlətimizdə Avropa məhsusdur. O maaşda gerdə qallıq. Yaxşını götürür, pisini götürür. Biz deyirik ki, bu günləri qadın hamilədir, bayaqla adı çəkilir. Biz monitorinq nəticəsində biz bunu gördük, Binəqədi rayonunda. Anaların sayı İlqar müəllim çox azalıb. Bir addımdan bir özəl. Özəl idarələri, rəhbərləri, biri sapojnikdir, biri qəssəfdir, biri nəvli maşın idarəsində müdürdir. Bilmirik. Nə vaxt soruşuruq? Bu qadın xarici ölkələrdədir. Mən sizə deyim, qadın məsləhətxanaları... Qadın məsələxanaları ki, var ki, gedib orada müəyyən söhbətlər, qeydiyyatlar götürülməlidir. Onlar heç bir həyata keçirilmir. Bu da keçirilməlidir 9 sarı qadın məsələxanası tərəfindən. Biz onu baş həkimini tapa bilmirik. Nə vaxt soruşuruq, bu qadın xarici ölkələrdədir. Mən sizə deyim, qadın məsələxanalarının sayı İlqar müəllim çox azalıb. Bir addımdan bir özəl.
özel idareleri, rehberleri, biri Sapojnik'dir, biri Qassaf'dir, biri nevli maşın idaresinde müdürdir. Məqsəd nədir? Məqsəd pul yığmaqdır. Burada müxtəlif yollarla, müxtəlif üsullarla müayinələr aparıb, od qiymətinə, od xəstə də məcbur olur, geçsin bir dərdinə əlaç qırsın, o pulu versin, sonuncu pulunu verir. Ancaq dövlət müəssisəsinin sayı çox olsa, o ki deyirik biz, dövlət müəssisəsində pulsuzdur. Həqiqətən, mən orada işləyirəm, həqiqətən pulsuzdur, inandırıram sizi. Orada nadirən adamlar gəlir. Arada ora, xanım, bunlar reklamma verirlər. Deyim sizə, iki nömrəli qadın məsləhətxanası Yasamal rayonu həmişə birinci yerdə olub, həmişə də birinci xanada çəkildi. Bu qadın məsləhətxanalardan biz nə qədər şikayətlər gəlir? Mən sizə... Orada pulsuz şey yoxdur. Pulsuzdur, siz şəxsən göndərin, kontrol edin. Mən özümə cavab deyəm. Ora görə ki, bu qadınlar ora gedəndə pulsuz keçirir. Ola bilər qadın məsləhətxanası hasınsa da kimlə səhsalasınız. Bilmirlər, ona görə ki, imkanları yoxdur. Məncə, mən deyim sizə, dövlət müəssisəsində əgər bunların, belə, bu özəllərin sayı azalmış olsa, dövlət müəssisəsində bunların hamısı kəsib cəmaat müraciət eləyəcək. Bir-bir müraciət eləyəcəklər. Mən sizə deyirəm, addım başı bu qədər özəl olar. Onlar da reklamı ilə, filan şirkət filan. Yaxın tanış həmkarlarımdan birinin, deməli, qardaşının uşağı üçün 700 manat xərcləyə çıxdı. O doğum evi ola bilər. Kəsdim məsləhətxanasının qapısı. Doğum ev ola bilər. Gəlin bir konsultasiyaya, ümumiyyətcə məsləhətxanalara gedin. Həlbədə o summanı sizə desələr, mən inandırıram, mən Azərbaycandan çıxaram. Doğum evlər ola bilər, İlqar müəllim. Yoxluyum da. Yoxluyum. Müəyyən bir şeydən sonra... Özəm, mağlı nəcə kişilər deyilir məsləhətxanada hər çox olur. Pulsuz eləyirlər. Ondan sonra yenə həmin şey... Bəli, bəli. Müəyyən bir şeydən sonra istədiklərini eləyirlər. İlqar müəllim, müraciət eləyərlər məsləhətxanaya. İnandırıram sizi, mən nə yaşıma layiqdir, nə yalan danışa bilərəm. Hamısı deyir, doktor, biz doğum evinə pul yığırıq. Nə deyəsən? Xəstəni öldürmək lazımdır. Yox. Yoxdur, yoxdur. Allah canını sağ eləsin. Yox olanda mı olar? Mən bir telefon zəngini qəbul edeyim. Alo. Səlim, sabahınız xeyir. Hər vaxtınız xeyir, xanım. Bütün orada oturan qonaqlarda salamlayıram. Çox sağ olun. Yəni, xanım qeyd edir, yəni o öz profilindən xəbər verir ki, 2 nümrəli, Qubanovdakı deyil, o 2 nümrəli qadın məsləhətxanası. Xeyr, orada minya borç şəxsən, mən adam aparmışam ora, yəni ki, qonşu gəlini, 30 manatdır, ən aşağısı. O zədə ki, bilir var ki, belə gizlin-gizlin, belə qorxa-qorxa deyir sən ki, pulu, belə açıq-aşkar cana. Hələ deyil, biz özümüz babəlalarımızdır ya bu bizim, görə-görə, görə-görə hər yer, sabı pulsuz almırlar. Necə yəni pulsuzdur iki nümrəli, məsələ, heç vaxt, düz danışsınlar, hələ düz danışır, örtə-örtə, o kişi oturub orada, çox da haqda danışır, daha bu indi göstərirsiniz. Allah canını sağ eləsin, o soruşdu, hansı qadı məsləhətxanasıdır o pulsuz olan? Deyil, hamısı pulludur, inan Allah pulludur, pulsuz gedirsə, çoxlamak olur. Hətta o pulu alır, nəsə bir iş görsələr, yenə adam deyər ki, sağ olsunlar. Dövlət tərəfindən deyilir, Uzi pulsuzdur. Uzi pulsuzdur. Bircə dəqiqə mən üzr istəyirəm, bircə dəqiqə. Uzi aparatına lazım olan gel, həkimin öz tərəfindən, 10 dənə xəstəyə 40 manat, həkim 120 manat maaş alır. 10 xəstəyə bir dənə gel gedib 40 manatını verəndə, bəs yerdə qalan xəstəyə nə qədər alır? Arba bunu deyil, siz artıq boynunuzu aldınız ki, bəli, sizin də problemləriniz var. Uzini deyir o, o xanım uzini deyil. Uzini bərpa təmin eləmək lazımdır dərmanla. İndi gəlin belə danışaq da, düzdür, biz burada rüşvət, korrupsiya faqları barəsində hələ ki bu mövzunu işləmirik. Rüşvət, korrupsiya hər yerdə var. Bilirəm, mən istisna olunmur, bəlli məsələdir. Və ikinci tərəfdən deyəndə ki, bəli, həkim özü almalıdır, artıq yavaş-yavaş başa düşürük ki, kök hara gelir, Səhiyyə Nazirliyinin müəyyən istiqamətini gedir. Mənə indi maraqlı olan başqa məqamdır ki, bu yoxsul ailələrlə bağlı vəziyyətlə dəqiqləşdirmək. Mənə həm də onun uşaqlarının psixoloji durumu maraqlıdır. Ona görə Teymur müəllim, biz deyirik ki, uşaqları belə baby boxlarına aparsınlar, versinlər uşaq evlərində. Amma uşaq evlərində də məhz uşaqların yaşaması və inkişaf eləməsi təhlükəli məqamdır. Nə qədər oradan normal uşaqlar çıxırdı, bir o qədər təhlükəli şəxslər də çıxırdı. Çünki onlar tamam başqa tərbiyəsini dırnaq arası desək götürürlər və belə olan halda həmin o mühitdən necə olar, düzəltmək olar, o şaşırmazlığı necə?
hardasa proqramı həyata keçsin. Yəni ki, günərzi qayğı mərkəzləri. Orada vəsait ayrılmayıb. Orada nə iş aparılır, mən elə o özüm də anlaya bilmirəm. Yəni ki, orada işçilər özləri internatda işləyən müəllimlər, tərbiyəçilər orada cəlb olunurlar, pulsuz işləyirlər orada. Heç bir əmək, özü ki, zorakılıqla işləyirlər. Mən bunu açıq deyirəm. O vaxtı o dinsizasa proqramı həyata keçər ki, yəni biz deyirik ki, bu uşaqlar ailələrdə böyüsün və günərzi qayğı mərkəzi kimi ora gedib gəlsinlər. Bəli, o çox gözəldir. Çünki bir çox ölkələrdə artıq bu təcrübə keçirilib və çox gözəl nəticələr də verib. Hətta hazırda Azərbaycanda bundan danışmaq mümkün deyil. Çox mümkün deyil. Varlı ailələrdən hansı götürüb uşaqsa? Baxmayaraq ki, küllü miqdarda pul ayırır. Heç kəs yaxın qoymaz elə uşağı. Varlı ailələrdən heç kəs o uşağı yaxın qoymur. Uşağı ora qoymur, səhər qoyur. Gün ərzində uşaq orada dərsini keçir, müəyyən oyuncaqlı, nə bilim, müəyyən proseslər keçir. Hər şey o dediyiniz proseslərin necə təqdim olunmasından asılı məncə. SSRİ dövründə, bilmirəm nə deyirlər, Pradlyonka deyirdik biz. Bəli. Və uzadılmış xanım düz dedi ki, abort çıxış yolu deyil, abort xəstəliyə, sonsuzluğa, bədxəstəli şişlərə gətirib çıxarır. Ondan birinci növbədə qaçmalıdırlar. Eyb yoxdur, uşaq olsun, belə olsun, nəinki abort olunsun. Bu belə. İkinci də ki, cəmiyyət özü bilməlidir ki, doğum evində bunun haqqında yaxşı filmlər də çəkiblər. Oturub baxanda deyirik, aha, doğrudan da uşaq götürmək lazım deyil. Amma fikirləşmirik ki, nə qədər ki biz onlara bir gənəyik, onlar doğum evindən, özür istəyirəm, atılmış uşaqlar evi müəyyən yaşdan sonra onları yığıb Nəvəngi rayona, Marsa göndərmirlər. Onlar bizim cəmiyyətə qayıdır. Nə qədər onlara qarşı biz acı göstəririksə, onun 10 qat artığını bizə qayıdacaqdır, bizim evlatlarımıza qayıdacaqdır, bizim özümüzə qayıdacaqdır. Zərbə özümüzə dəyir. Bəli, və potensial cinayət belə yetişdirilir əslində. Minnətdarım sizə, çox sağ olun ki, gəldiniz. Çox sağ olun, Rəfaqət xanım, Elmir mənim, Temur mənim, Mehriban xanım. Xanım, siz də çox sağ olun, Allah köməyiniz olsun. Hər halda bütün bunların hamısını göstərdik. Və sabahlarımda inşallah günah baxana baxın, elə bir mövzu olacaq ki, o da hamıya toxunmalıdır. Salamat qalın, əsas olun. Sağ olun.